məqamı ərənlər meydanıdır. Bir yurt kimi yurtların sultanıdır. Ondan ayrı əfsanədir, yalandır. Sevgidir, sevişdir, qəmdir, kədərdir. Həyatdır, ömürdür, axır qədərdir. Qərib ellər, qürbət ellər hədərdir. Könlüm quşu bu göylərdə dolandır. Ondan ayrı göyüm göyüm göynərəm. Ondan ayrı yeri göyünə görəm. Hara geçsəm ona doğru dönərəm. O canda nəfəsdir, damarda qandır. Bu torpağın oğlu olsa hər kişi təslim eylər aləmləri, gərdişi. Qucağında bir gün ölsə dərvişi. Onda deyin bu borçalı Osmandır. Qurbanlı dəstanın yoxlayarkən bir boşluq rast oldu, o boşluğu doldurmaq üçün Dədə Həsən bir dəfə şeir gəldi, sonra da hava gəldi. Bax, Allah verəndə belə verir, Allahımıza versin. Şərəbə baxırsan, az yatqan məllim. O bir körə söz var idi, ha? Sən mi dəli, mən mi dəli? Asıdır bu arın. Səni el ölkədə bilən, elə əlim oradadır.
cavab verə bilmədilər. Çör-çöp nədir bu müəmmalı deyirsən? Sağ ol, eləmədən. Dedi, hə, doğrudan da cavansınız. Dedi, o gülmək istəyirsəniz, çöp və usta duran yekələrdir, o çörlər də dövnə dövnə. Onun qızılları tökülür, qızıl yerdə qalır həməşə. Süzülüb qalanları hamısı qızıldır, qaymaq dostman məlum. Onun birliyini, dirliyini hər şeydən uca tutmaq yanğısı, əbədiyyətə qovuşmaq